Salam əziz izləyicilər, hər kəs xoş gördük. 25 sentyabr 2024-cü il. Gördüyünüz bu bozaq qulaq hal-hazırda Masahın dediyinə görə Boğazdır, Tərtər rayonunda satılır. Buyurun, baxın dəyərli izləyicilər. Masahın dediyinə görə 8 aydır, keçib 9 ayına boğazdığı. Yəni, mal sahib deyir, 20 günə maksimum doğası maldır. Buyurub baxa bilərsiniz. Keçən qarına mal sahib dediyinə görə 13 litr təmiz bu gördüyünüz mal süd verib. Kim istəsə əlaqə saxlaya bilər. Gördüyünüz bu boğaz malın qiymətin 2550 manata sahibi deyir. Real alıcı olsa, təbii ki, aşağı yeri var.